Salam, xoş gördük hamınızı, əziz izləyicilər. Bugün biz sizinle emosional intellektin inkişafının tədrisdə rolu barədə danışacağıq. Bildiyiniz kimi 20-ci əsrin sonlarına doğru bu termin psixologiya daxil oldu və biz bugünkü webinarın sonu üçün hansı nəticələri özümüzdə gözləyirik? Məli, biz proses boyu emosional intellekt nədir? Emosional intellektin inkişafı nə üçün lazımdır və tədrisdə onun rolu nədən ibarətdir? Bu barədə danışacağıq. Nəticə olaraq sizdən gözlənti ondan ibarətdir ki, siz belə deyək, həm sinifdə şagirdlərinizlə ünsiyyət qurarkən şagirdlərin emosional intellektinin inkişafına diqqət yetirəsiniz və eyni zamanda qarşıdan gələn sertifikatlaşdırılma imtahanında situativ tipli sualların cavablandırılması zamanı buradan qazandığınız informasiyadan səmərəli şəkildə istifadə edəsiniz. Ümumiyyətlə, intellektin müxtəlif növləri vardır və bu 1920-ci ildən başlayaraq müxtəlif alimlər, psixologlar tərəfindən müəyyənləşdirilmişdir. 1920-ci ildə Edward Thorndike tərəfindən deməli, bir neçə mexaniki intellekt, abstrakt intellekt və sosial intellekt anlayışı çıxarıldı, yəni ortaya çıxarıldı və bunların içində bir sosial intellekt anlayışı üzərində yəni kiçik məlumat verək. Çünki bu emosional intellektə doğru gedən ilk addım idi ki, sosial intellekt insanların emosiyaların idarə olunması, ümumiyyətlə insanların idarə olunması, insanlar arasında ünsiyyətin, səmərəli ünsiyyətin qurulması və bunu özündə ehtiva edirdi. 1940-cı ildə David Wexler ümumiyyətlə deməli, şəxsiyyətin özünün intellektin inkişafına təsiri haqqında müxtəlif tezlər çıxartdı. 83-cü ildə çox növlü intellekt Gardner'ın nəzəriyyəsindən təqdim olundu və 1990-cı illərdə Daniel Goleman tərəfindən emosional intellekt termini deməli, təqdim edildi. Ümumiyyətlə, emosional intellekt nədir bu barədə çox az məlumat vermək istəyərdim. Ona görə ki, sizin artıq bu barədə kifayət qədər məlumatınız var. Sadəcə xatırlatma kimi. Emosional intellektin əsas 4 komponenti var. Bunun ikisi insanın özü ilə bağlıdır. Özünü dərk etmə və özünü idarə etmə. Özünü dərk etmə, öz hisslərini, öz emosiyalarını tanımaq. Özünü idarə etmək isə öz hisslərini, emosiyalarını idarə etməyi özündə ehtiva edir. İkinci, yəni üçüncü və dördüncü komponentlər biraz daha yüksək komponentlərdir. Bunlar sosial məlumatlılıq, yəni başqalarının hisslərini tanıma və münasibətlərin idarə olunması bu emosional intellektin ən yüksək həddidir. Bu, başqalarının hisslərini idarə etməklə bağlı olan bir məsələdir. Bu arada bunu xatırlatmaq istəyərdim ki, webinar boyu hansı suallarınız olarsa siz rəy hissəsinə yaza bilərsiniz və biz sizin suallarınızı cavablandırmağa çalışacağıq. Gəlin baxaq ki, bu emosional intellektin 4 komponenti o insanlarda hansı bacarıqlar formalaşdırır? Onun həyatında istəyir öyrənmə prosesində, istər gələcəkdə, karyerasında hansı bacarıqların onda, hansı keyfiyyətlərin formalaşmasına gətirib çıxardır ki, və bu bunun inkişafı, yəni emosional intellektin inkişafı və düzgün idarə olunması hansı faydalara şagird üçün, insan üçün hansı faydaları var? Baxın, əsas iki istiqamət, tanımaq və idarə etmək. Bu, insanın yenə qeyd etdiyim kimi özünü tanıması və idarə etməsi, bu, insanın daxili aləminin, onun özünə aid olan xüsusiyyətlərinin inkişafına gətirib çıxardır. Digəri isə sosial mühitlə, yəni ətrafdakilərlə ünsiyyətə təsir edən bir bacarıq və komponentdir. Bu, başqalarının emosiyalarını tanımaq və başqalarının emosiyalarını idarə etmək bu artıq insanda sosial bacarıqlar formalaşdırır ki, emosional intellektin inkişaf etdirilməsi məhz həyatda insanın yaşadığı cəmiyyətdə digərləri ilə ünsiyyət qurmasına, onlarla səmərəli şəkildə ünsiyyət qurmasına və özünün daxili aləmini idarə etməsinə gətirib çıxarır ki, məktəb prosesində bu nəyə təsir edir?
edir, biz birazdan bu barədə danışacağıq. Gələcəkdə isə insanın kariyerə qurulması zamanı və yaxud işləyərkən özünün iş mühitində, əməkdaşları arasında, istəyir rəhbərlər arasında düzgün, emosiyalarını düzgün idarə etməsi nəticələnir ki, bu da onun kariyerasında daha da irəli getməsinə uğurlu zəmin yaradır. Yəqin ki, siz razılaşarsınız ki, əgər sizin qarşınıza belə deyim də, fikrinizi deməli olan, deyə biləcəyiniz və yaxud məsləhət ala biləcəyiniz İki insan varsa, bunlardan biri emosional olaraq çox agresiv, digəri isə emosional olaraq çox rahatdırsa, siz emosional olaraq rahat olan insana daha çox meyllənəcəksiniz və onunla ünsiyyət qurmağa daha çox meyil göstərəcəksiniz. Bax, şagirddə emosional intellektin inkişaf etdirilməsi onun gələcək həyatına, gələcək karyerasına da çox kömək edən bir faktordur. Emosional intellektin inkişaf etdirilməsi üçün müəllimlər şagirdlərlə müxtəlif suallar verərək belə deyim də, bu bacarığı onlarda formalaşdıra bilər, bu intellekti onlarda formalaşdırıb inkişaf etdirə bilərlər. Əgər siz şagirdin özünün dərk etməsini istəyirsinizsə, siz ona özünə mən nə hiss edirəm sualını verməyi öyrətməlisiniz. Ümumiyyətlə, şagirdə izah etmək lazımdır ki, sən çalış ki, öz hisslərini anlayasan, ətrafda baş verən situasiyanı qiymətləndirməkdənsə, hansı halda sən hansı hissləri yaşadığını, hansı emosiyaları yaşadığını özün üçün müəyyənləşdirmiş olasan. Müəyyənləşdirəndən sonra şagirdin özünü idarə etməsi, emosiyalarını idarə etməsi mərhələsi deməkdir, kampaniyyəti gəlir və mən bu emosiyalarımı necə idarə edə bilərəm kimi məsələyə yanaşmaq lazımdır. İnsan mən emosiyalarımı necə idarə edə bilərəm deyib özünü refleksiya edəndə o keçirdiyi hisslərdən hər hansı bir problemin həlli üçün səmərəli şəkildə istifadə etməyin yollarını da özü üçün müəyyənləşdirə bilər. Empatiya, yəni sosial məlumatlılıqda və belə deyək, sosial məlumatlı mərhələ komponenti bu qarşıdakinin hisslərinin tanınması və özünü qarşıdakinin yerinə qoymaq məsələsi. Bunları formalaşdırmaq üçün müəllim şagirdi yönətməli və qarşındakı bu situasiyada nə hiss edir sualına özünə cavab vermə, şagirdin özündə cavab verməsini tapmasına yönətməlidir. Və yaxud da ki, bax bu özünü başqasının yerinə qoymaq şagirddə sosial bacarıqlar formalaşdırır. Yəni insan empatiya hissi ilə yanaşanda qarşıdakı insana, ətrafındakı insanlara onun baş verən situasiyanı təhlil etməsi tamamilə fərqli olur. Və o daha rahat, daha konfortlu, daha sakit bu prosesə yanaşır və onun sakit yanaşması qarşı tərəfin də sakit yanaşması ilə nəticələnir ki, konflikt yaranmadan və yaxud konfliktdə, hər hansı bir məsələn konfliktə qədər çıxmadan problem artıq insanın özündə çözülmüş olur. Bu həm də sosial bacarıqların formalaşdırılmasına gətirib çıxardır, ünsiyyətin inkişafına gətirib çıxardır və eyni zamanda insanın hər hansı bir və uğur qazanmaqla onun daxili motivasiyasının da artmasına səbəb olur. Bildiyiniz kimi şagirdlərin öyrənməsində onların daxili motivasiyasının formalaşması çox vacib məsələdir. İnsan o zaman, insanda o zaman daxili motivasiya yaranır ki, birinci, o nəyi nə üçün öyrəndiyini anlayır, onu harada tətbiq edəcəyini anlayır. İkincisi də o prosesi özünün daxilində emosiyalarını, özünün idraki fəaliyyətini idarə etdiyini idarə edə bilməyi bacarır. Bax, bu iki aspekt bir yerdə olanda bir nəyi nə üçün bilmək, bir də emosiyaların idarə olunması, bu ikisi bir yerdə olanda şagirdin öyrənmə prosesi yüksəlir. Biz emosional intellektdən danışanda mütləq şəkildə o məsələ sinifdə gedən hansı prosesə toxunmalıyıq. Hamımız bilirik ki, insan emosional cəhətdən gərgin olanda, insan hər hansı bir qayğı ilə
belə başı qarışmış olanda onun idrak fəaliyyəti bir növ bloklanmış olur. Yəni siz təsəvvür edin bir proses ki, sinifdə məsələn iki şagird arasında konflikt yaranıb, şagirdlər gərgindirlər, onlar öz emosiyalarını idarə edə bilmirlər. Həmin şagird 45 dəqiqə dərsdə oturanda, məsələn təsəvvür edin ki, tənəffüsdə şagirdlər arasında konflikt yaranıb və şagirdlər zəng vurulub sinifə daxil olublar, indi növbəti dərsə başlayırlar. Həmin o iki şagird dərsi dinləyə bilərmi? Dərsi dinləyəcəkmi? Bax, bu aydındır ki, biz hamımız müəllimi, biz bilirik ki, emosional şəkildə o cür gərgin olan şagird heç vaxt dərsə köklənə bilməz, fokuslana bilməz. Deməli, şagirdin emosiyası, ümumiyyətlə şagirdin, yox, insanın emosiyası onun rasional intellektinin işə düşməsinə, hər hansı bir qərar verməsinə mane olur. Hətta yəqin ki, siz Goleman'ın emosional intellekt nəzəriyyəsini oxumusunuz. Orada açıq aydın bu barədə məlumat verilir ki, insan, ümumiyyətlə biz belə deyək də, özümüzün də praktikamızda bunu çox görürük ki, insan bəzən əsəbləşəndə o hər hansı bir qərarı verməkdə çətinlik çəkir və yaxud verdiyi qərar yanlış olur. Niyə görə? Çünki emosional intellekt, rasional intellektin belə deyək də, səmərəli işləməsinə mane olur. Emosional intellekti idarə edərkən konfliktlər zamanı, hər hansı bir stresin yaranması zamanı bu həmin dəqiqədə belə rasional intellektin səmərəli qərar verməsinə şərait yaradan bir proses baş verir. Ona görə də emosional intellektin həm inkişaf etdirilməsi və onun idarə edilməsi, yəni emosional inkişafı ilə onun idarə edilməsi deməkdir. İdarə edilməsi istər şagirdlər üçün, istər böyüklər üçün o mütləq şəkildə onun idraki fəaliyyətinin səmərəli olmasına gətirib çıxardır. Baxın, biz bu sualları adətən müəllimlərin verdiyi suallar nədən ibarət? Müəllimlər sual verirlər ki, biz nə üçün şagirdə özünü başqasının yerinə qoymağı öyrətməliyik? Biz nə üçün şagirdə özünün emosiyalarını idarə etməyi öyrətməliyik? Bu şagirdə fitrən, yəni ya var ya da yoxdur. Bu doğru yanaşma deyil ona görə ki, istənilən bacarı insanda formalaşdırıla biləndir. Fitri istedad o başqa məsələdir. Yəni əlbəttə ki, elə insanlar var ki, onlar hətta öyrənmədən bu intuisiya ilə hər hansı bir prosesi, konflikti idarə etməyi bacarır. Amma kimdə ki, bu fitri istedad yoxdur? Bu demək deyil ki, onlarda bunu öyrətmək mümkün deyil. Bunlar hamısı addım addım bacarıq, belə deyim də, hər gün şagirdlə işləyərək onlarda formalaşdırılan bacarıqlardır. Bax, məsələn, niyə görə biz, bəlkə sualıma qayıdıram, niyə görə biz deyirik ki, sən özünü qarşındakinin yerinə qoy və onun bu situasiyada nə hiss etdiyini bir düşün. Və yaxud özünü anla ki, məsəl üçün, bu situasiya sənə nəsə bir qıcıq yarada bilər, narahatlıq, diskomfort yarada bilər və sən bu situasiyada özünü necə aparmalısan ki, sənin belə deyim, idraki fəaliyyətinə, nəsə öyrənmə prosesinə mane olmasın. Sinifdə tez-tez belə hallar olur ki, bayaq nümunənin birini çəkdi, məsələn, tənəffüsdə şagirdlərdə qarşısında konflikt yaranıb və onun növbəti dərsi itmiş hesab olunur. Əgər bir şagirdin emosiyalarını idarə etməsini onlara öyrətməsə, məsələn, emosional intellekt inkişaf etdirilən sinifdə şagird anlayır ki, bəli, konflikt yaranıb, amma mən öz hisslərimi idarə etməliyəm və bu hisslərimi idarə Mənim indi mən sakitləşməliyəm, indi mən tamamilə belə deyim, stresimi idarə etməliyəm və mən dərsə köklənməliyəm. Və yaxud da ki, emosional intellekti inkişaf etmiş uşaq, o ümumiyyətlə konfliktə girmir, konfliktdən həmişə yan qaçır. Məsələn, olur ki, sinifdə proses zamanı, məsələn, şagirdlər kiminsə kimdənsə xoşu gəlmir və yaxud kimsə kiminsə acığına gələn, xətrinə dəyən sözlər deyir və yaxud yəqin ki, siz də sinifdə tez-tez rastlaşırsınız ki, sinifdə qrup işi müəllim təşkil edəndə o qrup işində məsələn, bir qrup hansısa bir uşağı öz
öz qrupuna qəbul eləmək istəmir. Həmin şagirdin emosional vəziyyətini yəqin ki siz təsəvvür edirsiniz. Siz bunu həm öz dərslərinizdə görmüşsünüz də və eyni zamanda siz özünüzü böyülərsiniz, siz müəllimlərsiniz, özünüzü onun yerinə qoyanda onun nə hisslər keçirdiyini siz anlayırsınız. Baxın, emosional intellekt inkişaf etdirilən sinifdə şagirdlərə emosiyalarını idarə etmə öyrədilən sinifdə həm qrupa şagirdi götürməyən tərəf özünü həmin şagirdin yerinə qoyub onun bu hərəkətin doğru olmadığını özü üçün müəyyənləşdirə bilər. Eyni zamanda qrupdan kənarlaşdıran şagirddə o öz hisslərini idarə edə bilib, konfliktdən kənarlaşır, digər başqa bir qrupa sakitliklə qoşulub və prosesi, öyrənmə prosesini davam edə bilər. Baxın, emosional intellektin inkişafı tədrisdə rolu bunun üçün çox əhəmiyyətlidir. Emosional gərgin olan şagird heç vaxt öyrənmə prosesinə cəlb oluna bilməz. Emosional cəhətdən belə deyim, gərgin olan adamın idrak fəaliyyəti heç vaxt səmərəli olmur və yüksək həddə çatmır. Bu, yəni elmlə sübut olunmuş bir məsələdir. Tədrisdə də şagirdləri öyrənmənin yüksək səviyyə çatdırmaq üçün, tədrisdə də şagirdlərindən aparılan fəaliyyətin səmərəli olması üçün ona görə onların emosional intellektinin inkişaf etdirilməsi çox vacibdir. Baxın, daha bir slayt sizə nümayiş etdirək. Biz artıq 5 daha doğrusu 4 açar bacarıqdan danışdıq ki, hansı məsələlər burada hansı komponentlər öz əksini tapır. Özünü idarə etmə, dərk etmə, empatiya, özünü başqasının yerinə qoymaq və münasibətlərin idarə olunması. Bütün bunları yəni idarə edərkən, bunları formalaşdırarkən hansı üsullar məsəl üçün buna kömək edə bilər? Məsələn, stresi idarə etmə üsulları siz şagirdə belə deyək də verəndə, öyrədəndə, o üsullardan istifadə edəndə şagirdin özünü idarə etməsi formalaşır. Siz şagirdin deməli diqqətini inkişaf etdirən tapşırıqlar verəndə və yaxud özünü tanımaq üçün ona müxtəlif suallar verəndə şagirdin özünü dərk etməsi inkişaf etmiş olur. Bu bacarı formalaşır. Siz şagirdə empatiyanı formalaşdıranda, yəni o özünü başqasının yerinə qoymaq. Bunun üçün müxtəlif oyunlar, müxtəlif üsullar, müxtəlif strategiyalar var. Əgər siz özünüz bir araşdırma aparsanız, görəcəksiniz ki, bütün bunlar stresin idarə olunması üçün də, diqqətin formalaşdırılması üçün də, refleksiya üçün də, empatiya üçün də, effektiv ünsiyyət üçün də müxtəlif oyunlar və müxtəlif simulyasiyalar var. Siz bunlardan, bu simulyasiyalardan, bu müxtəlif oyunlardan istifadə edəndə, bax bu stresin idarə edilməsi ilə diqqətin inkişaf etdirilməsi, empatiyanın formalaşdırılması, effektiv ünsiyyətin qurulması üzərindən bu işləri görəndə siz şagirdin emosional intellektini inkişaf etdirmiş olursunuz ki, şagird emosional intellektini yenə deyirəm inkişaf etdirilmiş edən şagird o öyrənmə prosesində çox uğur kazanır. Gələcəkdə isə onun həyatında, karyerasının irəliləməsində də onun üçün çox səmərəli bir mühit yaranır. Baxın, emosional intellektin düzgün idarə olmasının nəticəsi şagirddə daxili motivasiya yaranır. Onda əzmkarlıq və dözümlülük yaranır. Özünü idarə etmək, empatiya, özünü başqasının yerinə qoymaq, stresi idarə etmək kimi bacarılar formalaşır ki, axırda insan öz qarşısına qoyduğu istənilən məqsəd də çatır və uğur qazanır. Və insan həyatına təsirində də gəlin bu barədə də danışaq. Əlbəttə ki, bayaq dediklərimizi yəni bir daha sadalarsaq, yəni diqqət yetirsək, görək ki, emosional intellekt şagirdin deməli həyatına necə təsir göstərir. Əvvəla məktəbdəki performansına təsir göstərir. Yəni o emosional intellektini idarə edən şagird həmçə digər şagirdlərdən fərqlənir. Daha sakit, daha belə deyim,
çalışqan, daha səbirli, daha təmkinli görünür. Və belə şagirdlərə həmişə sinif yoldaşları da fərqli münasibət bəsləyir. Onun özünün öyrənməsi digərlərindən fərqlənir. Fiziki sağlamlığına, çünki bilirsiniz ki, insan emosional gərgin olanda o çox əsəb keçirir və əsəbin özünün də bu fiziki cəhətdən insanın nə qədər zərərli olduğunu bu bizim hamımıza məlumdur. Mental sağlamlığına, yəni zehni sağlamlığına insan nə qədər əsəbi gərgin olursa, emosiyalarını idarə edə bilmirsə, o qədər onun beynində gərginlik yaranır. Bu istər beynin qidalanmasına, istər düşünməyə. Məsələn, biz əsəbi olanda hər hansı bir proses barədə düşünüb qərar verməkdə çətinlik çəkirik. Ətrafdakilərlə münasibətinə, yəni emosiyalarını idarə etməyən adam, əgər hər hansı bir situasiya qeyri-adekvat cavab verirsə, əgər hər hansı bir məsələyə kobud reaksiya verirsə və ya fikir bildirərkən bunu çox aqressiv edirsə, özünü başqasının yerinə qoymadan öz ağlına belə necə deyim ki, ağlı necə kəsirsə o cür qərar verirsə və başqasının hərəkətini qınayırsa, tənqid edirsə, bunlar hamısı ətrafdakilərlə münasibətə əlbəttə ki, çox böyük təsir göstərir. Onun sosial intellektinə, yəni insanlarla ünsiyyət qurub onları bir növ emosiyalarını idarə etməsinə çox mənfi təsir göstərir. Əgər əksinə biz emosional intellekt inkişaf etdiriksə, əksinə bu deməli sosial intellektdə də müsbət təsir göstərəcək. Bax bu nöqteyi nəzərdən emosiyaların idarə olunması çox vacib məsələdir və bunu şagirdlərdə formalaşdırmaq sinifdəki öyrənmə prosesini də inkişaf etdirmiş, çox yüksək həddə çatdırmış olur. Siz təsəvvür edin ki, siz elə bir sinifdəsiniz ki, sinifdə şagirdlər bir-birinə konfliktə girmədən ünsiyyət qurur. Şagirdlər bir-birinə hörmətlə yanaşır. Şagirdlər bir-birinə çox mədəni davranır. Bir-birini anlayaraq, onlara insan birini anlayanda, qarşı tərəfi anlayanda həmişə ona münasibəti çox fərqli olur. Və şagirdə əgər daha fərqli, daha yumşaq münasibət bəsləyirsə, bu şagirdlər arasında qarşılıqlı əməkdaşlığın, onlar arasında qarşılıqlı öyrənmə prosesinin səmərəli qurulmasının, istəyir layihə işinə qoşulanda, istəyir cütlərlə işdə, istəyir qruplarla işdə və yaxud hər hansı bir ümumi tapşırıqda, ümumiyyətlə bir şagirdin digərinə öyrənməsi prosesində bunlar hamısı yüksək səviyyədə həyata keçirilir. Ona görə də emosional intellektin inkişafı tədrisdə əhəmiyyəti çox böyükdür. Bütün bu dediklərimizi gəlin yekunlaşdıranda və özümüzə belə bir sual verək. İnsanın nəyi, yəni rasional intellekti, yəni IQ-su, yoxsa emosional intellekti, IQ-su deməli məsələyə təsir edir. İnsanın həyatına təsir edir. Gəlin baxaq ki, rasional intellekt bizə nə verir? Konsentrasiya, məsələyə diqqətimizi yönəltmək, müxtəlif kompetensiyalar bizdə formalaşır, analitik bacarıqlar, tənqidi təfəkkür, yaradıcı təfəkkür, problem həll etmə, qərar qəbul etmə, yaddaş və s. bunlar hamısı rasional intellektin içindədir. Emosional intellektin içində isə özünü dərk etmə, idarə etmə, motivasiya, empatiya, sosial bacarıqlar, əzmkarlıq, dözümlülük, müxtəlif müsbət daxili keyfiyyətlər bu emosional intellektin hesabına müxtəlif belə deyək emosional intellektin hesabına bunlar baş verir və bunlar baş verərkən üzülü bir texniki xəta oldu və bunlar bu proseslər baş verərkən əgər bizdə motivasiya yoxdursa, bizdə kompetensiyada inkişaf formalaşa bilməz. Bizdə sosial bacarıqlar, empatiya yoxdursa, deməli biz analitik bacarıqlarımızı düzgün istiqamətdə istifadə edə bilməyəcəyik. Əgər bizdə əzmkarlıq, dözümlülük yoxdursa, biz qarşımıza qoyduğumuz məqsədə çata bilmərik və uğur qazana bilmərik. Yəni bunlar ikisi bir-biri ilə o qədər əlaqəlidir ki, və hətta tərəziyə qoyanda emosional intellektin rasional intellektdən biraz da ağır gəldiyi açıq aydın görünür. Emosiyalar
İnsan hayatında həqiqətən çox böyük rolu var. İstəyir öyrənmə prosesində, istəyir gələcəkdə karyera qurmasında, istəyir ailəsində, istəyir ətrafdakiləri ilə, əməkdaşlarla, həmkarları ilə, qonşuları ilə münasibətdə, dostları ilə münasibətdə çox böyük rolu var. Yəni dəyərləri, belə deyim, müsbət emosiyaları olmayan insan ne kadar savadlı olursa olsun, həmin adamdan çok adam ki uzaq kaçır. Yəqin ki siz özünüz dəfələrlə bunun şahidi olmuşsunuz ki, əgər çok savadlı insan sizin sualınıza bir ironiyayla cevap verirse, siz ikinci dəfə onun savadından heç də istifadə etməzsiniz. Çünkü siz artık ondan emosional olarak negatif enerji aldınız. Ama az bilen adam, ama bildiğini sizinle paylaşmak isteyen adam size pozitif enerji veren, size bir gülümsemesiyle, bir hoş sözüyle, sizi kınamayıp da özünü sizin yerine koyup her hansı bir hareketinize, faaliyetinize kömək eden, münasibet bildiren insana ise siz hemşe daha büyük hürmetle yanaşacaksınız ve hemşe bu cür adama meyleneceksiniz. Beləliklə, emosional intellektin insan hayatında rolunun ne kadar büyük olduğu hakkında biz məlumat aldık. Siz bunu bilirdiniz, biz sadece bir hatırlatma ettik ve düşünürük ki, bizim burada paylaşımımız size bazı meselelere düşünmeye veya farklı bakmaya kömeklik gösterecek. Ve aynı zamanda tedriste de, sinifte de bu öğrenme prosesinde, öğretme prosesinde şagirdlerin emosiyalarının idare etmesi, o emosional cihetten sakit olması ve konfliktten kaçarak öğrenmeye köklenmesinin ne kadar vacip olması hakkında da biz bu informasyonu da elde ettik. Gəlin şagirdlerimizin emosional intellektini inkişaf ettirerek hem mektepte, sinifte, ders vaxtı proseslerin daha səmərəli təlim nəticələri kazanmamıza kömək etmək üçün, həm də gələcəkdə onların öz həyatlarını qurarkən emosiyalarını idare ederek daha büyük uğurlar kazanmasına yol açmak için şagirdlerimizin emosional intellektini həmişə inkişaf etdirək. Ama nəzərə alaq ki, bunun için biz özümüz de öz emosional intellektimizi inkişaf etdirməli ve şagirdlerimiz için emosiyaların idare olunmasında, empatiyada, sosial münasibetlerde, sosial bacarıqlarda, motivasiyada vs. həmişə rol model olmalıyım. Mən rəylərə baxıram, suallar görmürəm. Yəqin ki, siz sualları biraz daha sonra yazacaksınız rəylərə. Əgər rəylərdə suallar olarsa, biz cavablandırarıq. Səhifə olaraq bugün bizim növbəti tədris ilimiz tamamlandı. Bütün müəllimləri tədris ilinin bitməsi münasibətilə, uğurla bitməsi münasibətilə təbrik edirəm. Sizə yaxşı istirahətlər, sertifikatlaşdırmaya hazırlaşan müəllimlərə uğurlar. Gələn tədris ilinə yeni qüvvə toplamaq üçün sizə xoş istirahətlər arzulayırıq. Növbəti webinarımızda yenə də görüşənədək. Sağ olun.